Mandraj deyilən bir anlam var da. Mandraj başladısa, artıq nə danışdığınız, hansı mövzu ətrafında çıxış edəcəyiniz yaddan çıxır. Səbəblər müxtəlif olabilir. Amma ümumilikdə götürsək, mandraj vəziyyəti yaranır və nəticə etibarilə insanın görünüşündə, danışığında, hərəkətlərində dəyişikliyi baş verir. Kimisə mandraja görə, həyəcana görə sürətlə danışmağa başlayır, kimisə əksinə səsin tonunu azaldır. Əzərlərin gərginləşməsi məqamları ki var, o artıq həm bədən hərəkətlərinə təsir göstərir və eyni zamanda üz cizgilərinə. Mütləq şəkildə üzdə olan əzərlər də gərgin vəziyyətə gəlmişdir.